Oktyabrın 3-ü Beynəlxalq Diaspor Mərkəzi tərəfindən Azərbaycanın ərazi bütövlüyü və diasporun fəaliyyəti mövzusunda mətbuat konferansı keçirilib. Konferansın keçirilməsində məqsəd son dövrlər Azərbaycana qarşı edilən təhdidlərin cəmiyyətə çatdırılmasıdır. Konferansda Beynəlxalq Diaspor Mərkəzinin rəhbəri İsmail Ağayev, hüquqşünas alim Əli Eyvazov və mərkəzin digər üzvləri iştirak edib. Prezidentimiz Cənab İlham Əliyevdir. Bəli, pozuşlar da var, isteyenler de var, istemeyenler de var. Azərbaycan xalqının bugünkü rifahını gözü gözləməyənlər de var. Bizim gənclərimizin, bakın görün, ne kadar bizim xaricdə, Amerika'da, Avropa'da gənclərimiz bugünkü siyasetin nəticəsi olarak onlar təhsil alırlar. O vaxtı tanışmadan respublikasının yaradan vaxtı sənət koymuştu. Masaldan olan Qarabağda yaralanan yaralı dostlarım var idi. Onlara baş gəlməyə gedirdim. Mənim qarşımı kəsəndə dedi ki, sən bilirsən, sən ailəcə respublikaya qədəm basırsan. Dedim, çəkil yolundan. Baxaq görək, sən bir gün zaman gələcək, öz evində gələ biləcəksən. Kəşf, mən o zaman onu öldürəyim. Ancaq mənə imkan vermədilər. Nə qədər ki, namərdlər və satqınlar öz cəzasını almayacaq. Nə qədər ki, xalqın qəhrəmanları bütün xalqa tanıtdırılmayacaq. O zaman böyük faciələr baş verir. Bizim qələbəmiz ancaq böyük həndəliyimiz olur.